Suriye Milli Ordusu Rusya xüsusi təyinatlıları ve Beşer Əsəd rejimi qüvvələrinin İdlib'in cənubundakı cəbhə bölgələrinin müdaxili cəhdinin qarşısını alıb. Telegraf.com haber verir ki, Rusya xüsusi təyinatlı qüvvələri ve Əsəd ordusu gece saatlerinde SMO'nun NKV'deki mövqelerine ele geçirmeye cəhd edib. Çox sayda itki veren rejim qüvvələri geri çekilmeyi məcburiyyətində qalıb. Məlumata göre Rusya xüsusi təyinatlı qüvvələrindən yaralılar var. Müdaxilə cəhdinə cavab olarak SMO rejimin Həmanın bölgəsinin Fatıra kəndindəki mövqelərinə artilleriya və raket zərbələri indirib.